Salam değerli dostlar, her birinizi hoş gördük. Bugün size 17 sentyabr 2021 yılın astroloji prognozlarını söyleyeceğim. Bugün güzel gündür, bugün sabahlar günüdür, bugün sevgi, eşk günüdür, bugün münasibetlerin güzelleştirilmesi günüdür. Paralel yapararak onu deyim ki, elə bilin ki, nə bilim, Qədir gecəsidir, Qədir gecəsinin ertəsi gündür, yaxud da Qədir gecəsinə keçən gündür. Axır çərşənbə günüdür, necə ki insanlar bir-birinə davranır, gözəl davranır, o cür siz də bax, bugün də o cür olun. Prognozlar öz yerində, onları deyəcəm, negativ, pozitiv, nə varsa o hər bir fərdə aid. Amma bir də var günün ümumi mənzərəsi, kosmosdan bizə, belə deyək, ilahi baxımdan deyək ki, göylərdən bizə gələn o xoş enerjini gərək qəlbimizin gözəl xislətinə uyğunlaşdırıb paylaşaq, ətrafda gözəllik olsun, xahiş edirəm, bax, proqnozu bürcü bir tərəfə qoyub adi insani yanaşaq. Nə olar, nə qədər əsəb olsaq da, nə qədər işlərimiz yaxşı getməsə də, nə qədər içimizdə sıxıntı, dərd, sər olsa da, gəlin ətrafa gözəllik verək, hamı ilə xoş danışaq, bircə gün heç olmasa. O bir dəfə bir əhvalat danışmışdım, bir neçə dəfə danışmışam, yəqin ki, yadınızdadır deyir, qəfildən kiməsə desələr, bir saat sonra dünyanı dəyişəcəksən, insan neyiniyər? Heç borç, xərç haqqında, kin, kudurət haqqında düşünərmi? Yox, sadəcə o bir saatda ömründə Allaha dua eləyər, günahların bağışlanmasını istəyər. O bir saat olsun bir gün. Bir gündə yenə də kimlərdənsə halallıq alar, bazardığı qədər borcu, xərci varsa ya qaytarar, ya onun halallığını alar. Belə, yəni pis şeylər haqqında, hətta yemək haqqında da düşünməz. Bir saat, bir gün olmasın, bir həftə. Bir həftədə neyin yer? Yenə də gedər, qohum əqrabiyə baş çəkər, kimlənsə incikliyi varsa, kimsə qəlbin qırıbsa gedib ondan üzr istəyər. Bir həftə, bir ay, belə-belə və bir ömür də odur da elə əslində. Bir ömrümüz də odur. Allah bizi bu dünyaya gətirib ki, bəndəlik qazanaq, onun sevimlisinə çevirilək, onun qaydaları ilə hərəkət edək, gözəl günlər, gözəl ömür yaşayaq və onun vəd elədiyi cənnətə gedək. Bilirsiniz, birdən deyirlər, oradan heç kim gəlməyib. Tutaq ki, cənnət, cəhənnəm belə bir şey yoxdur. Mən neyirəm ki? Gözəl işlər görürəm, savab iş görürəm, insanlara yaxşılıq eləyirəm, xoş söz danışıram. Lab, o tərəf yoxdur, tutalım ki. Amma birdən o kimsə pisliyə eləyən, bu millətin qanını soran, birdən getdi ora gördü, doğrudan da cənnət, cəhənnəm var. Onda nə olacaq? O Qurani kərimdə deyir, vay onların halına, onları gözləyən dəhşətdən xəbərsizdirlər. Ona görə də, indi bax o aylar, illər, ömür, indi bu günə sığışdıraq. Nə qədər içinizdə, yenə deyirəm, əsəb olsa da bu günü gəlin o cür yola salaq, gözəllik eləyək. İnanın ki, o içimizdən çıxan müsbət enerji mütləq şəkildə özümüzə qayıdacaq. İştirakçısı olduğumuz hadisələrdə özünü bir uza verəcək. Bax, bunu eləsək, doğrudan da yaxşı olar. Mən də savab qazanaram ki, yəni insanlar bir-birinə yaxşılıq eləyir, insanlar bir-birinə xoş davranır. Necə ki, müəllimin şagirdləri gələcəkdə alim olur, dövlət üçün, millət üçün gözəl işlər görürlər, o qürurlanır, ömrü artır. İndi o milli qəhrəmanlar, döyüşdə şücaət göstərən adamların valideynlərlə də bəlkə də daha çox o müəllimləri sevinir ki, mənim şagirdim olur, mənim sevimli tələbəm olur və s. və ilaxır, mənim yetirməm, mənim nə bilim şəirdim, ustanın şəirdi mənasında olub, qürurlanır. Bax, biz də gəlin belə eləyək, nə olar? Valla yaxşı olar, bunu eləsək çox yaxşı olar. Ölkəmiz də dəyişər, ətrafımız insanlar dəyişsək, hadisələrə də təsir edir, ölkəmiz də dəyişər, mənfi adamlar sıramızdan sürətlə çıxar. Amma bədbinliyə düşər olduqca, pessimizmə qapıldıqca, o aqressiyalı insanlar daha da başımıza çıxacaq və yenə də ruzimizi, bərəkətimizi, mənəviyyatımızı, ömrümüzü, həyatımızı puç eləyəcəklər. Gəlin güclü olaq, bir yerdə olaq. Gözəlliyi arzulayaq bir-birimizə. İndi konkret güclərə də keçək, görək 17 sentyabrda bizi nə gözləyir? Yəni, astroloji göstəricilər nə göstərir? Qoç bürcü. Hər şey çıxardığınız qərarlardan asılıdır. Bədxisilətli şəxslərin atmacalarına vaxt itirməkdənsə, möhtəbər adamlarla işbirliyi yaradın. Unutmayın ki, kariyeriniz yüksəliş ərəfəsindədir. Buğa bürcü.
İstəyib istəməməyinizdən asılı olmayaraq bu təqvimdə işgüzarlığınız artacaq. Bu baxımdan iş prinsipinizdə bir çox yeniliklər nəzərə çarpacaq. Cəhd göstərsəniz gün ərzində, xüsusən də günortadan sonra pul qazanmaq ehtimalınız da var. Əkizlər bürcü. Bu ərəfəyə, bu günlərə yəni böyük ümidlər bəsləyirsiniz. Bu astroloji göstəricilərdən də bəllidir. Amma bu ümidlərə qovuşmaq üçün insan gərək cəhdlər də eləsin, hərəkət də eləsin, aktiv olsun. Özünüzə alüdə olmaqdansa müştərək işlərə daha çox yer ayırın. Qətiyyən ruhdan düşmək olmaz. Girişdə də dediyim kimi ruhdan düşməmək lazımdır. Xərçəng bürcüm. Adətən bu təqvim, bax bu ərəfələr 16-17-18 nəzərdə tutuləsində bu ərəfənin sizin üçün həmişə böyük əhəmiyyəti olub. Bu səbəbdən də qarşınıza çıxan hər bir şansdan yararlanmalısınız. Sirlərinizi heç də hər kəsə açmayın, yoxsa öz əleyhinizə işləyə bilər bu. Şir bürcü. Təzə, yəni bu ərəfədə, bu sentyabrın bu ərəfəsinin təəssüratlarını, payız əhval ruhiyyəsini bir kənara qoyun. Çünki qarşınızda duran çoxsaylı vəzifələrin öhdəsindən gəlməyiniz lazımdır. Bugün oturaq işlərdən də uzaq olmalısınız. Yəni, hərəkətli olun, aktiv olun, yaxşı mənada nəticəsi olacaq təqdirdə ora-bura qaçmağınız yaxşı olar. Qız bürcü. Hal-hazırda öz bürcünüz hakimdir bildiyiniz kimi, yəni sonlarına doğru gedir. Ona görə də, bax, hələ ki sizdə göylərdən gələn xoş ovqat bərqərar olmaqdadır. Çünki başqa cür də ola bilməz, öz bürcünüz hakimdir. Ona görə üzərinizə düşən öhdəlikləri yerinə yetirin. Biraz yatağanlıq varsa onu aradan qaldırın, tənbəlliyi filanı. Çünki son 3-4 gün qalıb bürcünüzün bitməsinə. Yəni, nə qədər şansınız varsa, imkanınız varsa, hərəkətdə olun. Hətta gün orta saatlarında işlə bağlı sövdələşmələr də mümkündür. Əgər belə bir şey olursa, əmin olun ki, nəticəsi müsbət olacaq. Tərəzi bürcü. Fəaliyyətinizdə müəyyən pasivlik müşahidə olunmaqdadır. Odur ki, gücünüz çatmayan işlərdən yapışın. Ümumiyyətlə, öhdənizə potensialınızdan yüksək işləri götürməyin. Nahardan sonra yaxın ünvanda yaşayan doğmalarınıza, yaxınlarınıza, sevdiklərinizə baş çəkməyiniz yaxşı olur. Yaxın ünvan ona görə deyirəm ki, yəni gecə qalmamaq şərti ilə, yəni səfər də olar bəlkə də yaxın rayonlara, yaxud da gedib gəlmək şərti ilə. Əqrəb bürcü. Məsləhətsiz hansısa addımı atmayın. Unutmayın ki, indi həyatınızın ən keşməkeşli dövrünü yaşamaqdasınız. Özünüzü qətiyyən itirməyin. Günün ikinci yarısında maraqlı hadisələrin iştirakçısı olacaqsınız. Oxatan bürcü. Təxminən saat 12-yə qədər gərgin situasiyalarla rastlaşacağınız gözlənilir. Ələxüsus da həmkarlarınızla təmkinli davranmalısınız. Əgər işləyirsinizsə təbii ki, nahardan sonra isə xoş ovqat qazanacağınız gözlənilir. Təxminən ikin yarısından axşam saatlarına qədər o ərəfədə ovqatınızın xoş olacağı gözlənilir. Oğlaq bürcü. Daxili narahatçılığınız tədricən səngiməyə başlayacaq. Üzləşdiyiniz proseslər sevincinizi 1-5 qat artıracaq. Ulduzlar təvəqqə edir ki, ağıllı adamların məsləhətlərini qulaq ardına vurmayasınız. Su tökən bürcü. İş və fəaliyyətlə bağlı olduqca düşərli gündür. Odur ki, əsas diqqətinizi bu istiqamətə yönəltməlisiniz. Münasibətlərdə isə ehtiyatlı olmağınız vacibdir. Yəni, düşünmədən bir söz deməyin, pişirmədiyiniz sözü ağzınızdan çıxarmayın, tam əmin olmadığınız argumentləri ortaya qoymayın. Böyük dəyişikliklər də həyatınıza yaxınlaşmaqdadır. Balıqlar bürcü. Qarşılıqlı münasibətlərdə yaranan anlaşılmazlıqları bir kənara qoyub aktiv fəaliyyətə başlayın. Hər hansı mübahisə və konflikt indiki ərəfədə yalnız zərərinizə ola bilər. Bugün o qədər işləriniz çoxdur ki, uzaq səfər təxirə salmağınız məsləhət görülür. Çünki indi olduğunuz yerdə və işlərdə daha çox vacibsiz, nəinki başqa uzaq bir ünvanda olmağınız, səfəri başqa vaxta da salmaq olar. Nə deyim, məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.